İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Azərbaycan mədəniyyətinə ağır itki yüz verib. Tanınmış qarmon ifaçısı, xalq artisti, şöhrət ordenini Avtandil İsrafilov vəfat edib. Bu barədə Ölkəza Mədəniyyət Nazirliyindən məlumat verilib. Qeyd edək ki, Avtandil İsrafilov 1941-ci il yanvarın 24-də Bakı şəhərində anadan olub. İfaçılıq sahəsində öz dəsti xətti olan sənətkar yaratdığı musiqi parçaları ilə milyonların qəlbini fəthedib. O, 1961-ci ildə Politexnik İnstitutunun indiki Azərbaycan Texniki Universiteti Mülki Tikinti Fakültəsinə qəbul olub. Qarmona olan marağı onun təhsilini yarımçıq qoyaraq həyatını musiqiyə həsr etməsinə səbəb olub. İsrafilov Askonsertin tərkibində ansambl yaradaraq bədii rəhbərliyini həyata keçirir. Avtandil İsrafilov 1970-ci ildə Zeynəb Xanlarova ilə birgə Türkiyədə qastrol səfərindən sonra onun ansamblının tərkibində dünyanın dörd bir yanında Azərbaycan musiqisinin təbliği ilə bağlı silsilə konsertlərdə çıxış edir. Avtandil İsrafilov dinləyicilərin qəlbində silinməz izlər buraxmış Zemfirə, Kəmalə, Nazilə, Aynurə, Jalə, Baskalı kimi yüzə qədər musiqi havasının müəllifidir. Avtandil İsrafilov Azərbaycan İfaçılıq Məktəbinin inkişafındakı müstəsna xidmətlərinə görə 1998-ci ildə Azərbaycan Respublikasının Xalq Artisti fəxri adına 2016-cı ildə Şöhrət Ordeninə layiq görülüb. O, 2003-cü ildən Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsü idi. Tanınmış musiqiçi, gözəl insan Avtandil Eynullu oğlu İsrafilovun əziz xatirəsi onu tanıyanların, həmkarların qəlbində əbədi yaşayacaq. Allah rəhmət eləsin.